Türkiye uğru dünyasının tanınmış simalarından olan Sedat Peker bir video müraciət yayıb. Peker həmin müraciətdə bir çox qaranlıq məqamlara toxunub, mafiya siyasət əlaqələri haqqında danışıb. Onun müraciətində bir neçə Azərbaycanlının adları da çəkilir. Onlardan biri də ötən yayda qətlə yetirilmiş Azərbaycanlı qanuni oğru Nadir Səlifov Lotu Qulidir. Peker üzərində Türkiyəyə girməklə bağlı deport olan Qulinin ölkəyə necə girməsi və başına gələnlərlə bağlı detallı danışıb. Mənim dostum qanuni oğruların lideri Quli 20 il türmədə yatmışdı. Dövlət onu deport etmişdi. Deport sənədini oxumuşam. Orada qeyd edilib ki, Ədirnədə girilən bir silahlı atışmada onun adamları tərəfindən polis öldürülüb. Amma rəsmi sübut yoxdur. Buna baxmayaraq, bu adamın üzərindən rəsmi deportu götürüb Türkiyəyə gətirdilər. Prezidentin edə biləcəyi bir şey deyil bu. Dərin dövlətin başı Mehmet Ağar bunu etdi. Niyə bilirsinizmi? Mübariz Mənsimovu öldürtməsi üçün. Mübariz bundan hər yeri almaq üçün çalışırdı ha, ona görə. Allaha şükür o pis hadisə olmadı. Mübariz də dik adamdır. Müqavimət göstərdi. Sonra Qulinin qardaşı da işə qarışdı. Aman biz bir şey etmirmişik kimi görünməyək. Qulinin başına nə iş gəldi bilirsinizmi? Öldürüldü. Peker Qulinin Türkiyəyə getmədən öncə ona zəng elədiyini xatırladıb. Zəng elədi mənə. Dedi ki, mən gedirəm Türkiyəyə. Getmə, mən orada yoxam. Sıxıntı yaşaya bilərsən dedim. Dedi ki, mən çox güclüyəm. Mehmet abi ilə aram iyi. Gəldi, həftəsi dolmadan öldürüldü. Onların da qarşı tərəfi çox iyi arkadaşlar. Çox yaxşı dostlar idilər. Gərəksiz yerə bir düşmənçilik başladı. Sonu da belə oldu. Hər ikisi də Azərbaycan-Türkiyidilər. Quli polisdəykən Mehmet Ağır Emniyyət Müdiri Mustafa bəyə zəng etdi mi? Biləyimi hər kəsin gözü önündə kəsəcəm. Bunun sübutu olmasa. Telefon qeydlərinə baxın. Zəng etdi mi? Etdi. Dedi, azadlığa buraxa bilərsinizmi? Dedilər, yox, mümkün deyil. Adı rəsmi sənədlərdə polis qatili olaraq keçir. Halbuki mən Qulinin belə bir şey etdiyinə inanmıram. Çünki milliyyətçi bir adamdır. Amma nəticədə onu köç idarəsinə göndərdilər. Oradan da buraxıldı. Gördünüzmü dərin dövlət nələr nələr edir?